uğursuzluğu və istifa tələbi onu sındırmadı. Azərbaycan futbolunda tarix yazdı. Qurban Qurbanov kimdir? 13 aprel Qarabağ Futbol Klubunun baş məhcisi Qurban Qurbanovun doğum günüdür. Ölkə az doğum günündə onunla bağlı maraqlı faktları bir araya toplayıb. 1972-ci ildə Zaqatalanın Aşağı Tala kəndində fəhlə ailəsində anadan olub. Uşaq vaxtlarından futbolla məşğul olub, 9-un sinifdə oxuyarkən məhcis Şaban Şirdanov onu Daşqın Zaqatala klubuna gətirib. 9-cu sinifi bitirəndə həmin klubda əsas heyətdə oynamağa başlayıb. Futbolçu kariyerası ərzində Azərbaycan, Gürcüstan, Rusiya klublarında çıxış edib. 2000-ci ildə ailə həyatı qurub. Oğlu Musa Qarabağ Futbol Klubunun və Azərbaycan Milisinin oyunçusudur. Qurbanın qardaşı Musa Qurbanov da peşəkar futbolçudur. Qurban Qurbanov futbolçu kariyerasını 2005-ci ilin payızında 33 yaşında bitirib. Azərbaycan Milli Futbol Komandasında indiyə qədər ən çox gol vuran futbolçudur. 1992-2005-ci illər ərzində Azərbaycan yığmasının heyətində 68 oyun keçirib və 14 gol vurub. Qurban Qurbanov 2006-2012-ci illər ərzində Kayserispor'da, Galatasaray'da, Borussia Dortmund və Barcelona klublarında baş məhçi olaraq təcrübə keçib. 2011-ci ildə əməkdar məhçi adına layiq görülüb. Avropa yarışlarında ən uğurlu Azərbaycanlı məhçidir. 2006-cı ildə Bakının Inter klubunun idman direktoru vəzifəsində çalışıb. 2006-2008-ci illərdə Neftçi klubunda baş məhçi və idman direktoru vəzifələrini tutub. Onun baş məhçi olduğu dövrdə Neftçi həm UEFA kubokunda, həm də Azərbaycan çempionatında uğursuz çıxış edib. Avstriyanın Rit klubu ilə görüşdə komanda mərhələ adlaya bilmədiyindən o 2005-ci ilin sentyabrın 2-sində Interlə 0-0 hesabı ilə başa çatan oyundan sonra həm məhçi, həm də idman direktoru vəzifəsindən istifa verib. 2008-ci ildən indiyə kimi Qarabağ klubunun baş məhcisidir. Qarabağ keçməsindən sonra 2010-cu ildə Azərbaycan çempionatındakı məğlubiyyətə görə azarkeşlər Qurban Qurbanovu istifaya səsləyiblər. Azərbaycan çempionatının 2010-2011 mövsümündə ardıcıl 3 oyunda Qarabağ meydanı gol vurmadan və xalsız tərk etməsindən sonra Qurbanovun istifaya gedəcəyi ilə bağlı xəbərlərdə yayılıb. Buna baxmayaraq, Qarabağ rəhbərliyi Qurbanova hər zaman olduğu kimi tam dəstəyi davam etdirəcəklərini açıqlayıb. Qarabağ klubu ilə dəfələrlə Azərbaycan kubokunda və Premier Liqada birinci olub. Ağdam təmsilçisi ilk dəfə Qurbanovun rəhbərliyi ilə UEFA Çempionlar Liqası və Avroliqanın qrup mərhələsində oynamaq hüququ əldə edib. Qitənin ən nüfuzlu futbol turnirinin himninin Azərbaycanda səslənməsi də məhz Qurban Qurbanovla bağlı tarixi hadisədir. Avropa Liqasının play-off mərhələsində Qarabağın 4-2 hesabı ilə Portuqaliyanın Braga klubuna qalib gəlməsindən sonra prezident İlham Əliyev zəng edərək təbriklərini çatdırmışdı. Qarabağ UEFA Avropa Liqasının 8-1 final mərhələsinin cavab oyununda Bayer Leverkusen'ə son dəqiqələrdə buraxdığı qolla məğlub olmasından sonra məşhur idman saytları təmsilçimizlə bağlı tərif dolu sözlər yazıb. Zirə Futbol Klubunun baş məhcisi Rəşad Sadıqov Qurban Qurbanovun uğurunun sirrini işinə çox vaxt ayırmasında görür. O qədər işə vaxt ayırır ki, bazaya birinci gəlir, axırıncı çıxır. Nə vaxt bu adamı yığırsan, rəqibə bax. Uğur olduqca, nəticə olduqca daha çətindir bu işləri görmək və rahatlaşsan. Bu insan uğur olduqca daha da məsuliyyəti artır. Bu günləri elementar WhatsApp-da Qurban müəllim istoriya necə qoyursan, kimsə istoriyasına necə baxırsan, onu da bilmir. Adam Instagram nədir, onu da bilmir. O qədər işin içinə girib, o qədər özünü işinə fəda eləyib ki, bu günləri onun yolunu getmək, onun kim olmaq, məhçi kimi qeyri-mümkündür. O özü də işdən əlavə çox az vaxt olduğunu deyir. Hobbisi stolüstü tenis oynamaq, idman etməkdir. Komanda saytının jurnalistlər arasında keçirdiyi ənənəvi sorğuda Qarabağın baş məhcisi Qurban Qurbanov 13 dəfə Azərbaycanda ilin ən yaxşı məhcisi adını qazanıb. Prezident İlham Əliyev 2022-ci il doğum günündə onu şöhrət ordeni ilə təltif edib. 2023-cü ildə Qurban Qurbanovun həyat və fəaliyyətindən bəhs edən Stadionlar Səssiz Olanda bədii filmi çəkilib. Parlamentdə Qurban Qurbanovun uğurlarına görə Ağdamda tikiləcək stadiona onun adının verilməsi təklifi olunub. Bu yaxınlarda Türkiyənin Beşiktaş, Rusiyanın Spartak, İtaliyanın Lazio klublarının Qurban Qurbanovla maraqlandığı barədə məlumatlar yayıldı. O isə açıqlaması ilə bütün müzakirələrə nöqtə qoydu. Uzaqdan uzağa görsən, xəbər göndərirlər ki, olsa necə olacaq, mən buradayım. Qurbanov soyuqqanlı, təmkinli olması ilə digər həmkarlarından fərqlənir. Çox nadir hallarda onun emosional davranışlarını görə bilərik.
Qarabağ rəqiblərinin üstün oyun nümayişini alqışlaması ilə də diqqət çəkən təcrübəli mütəxəssis Fair Play hərəkətinə görə mükafat alan ilk Azərbaycanlı olub. Belə ki, Qarabağ-Marsel oyununda Qarabağın hücumçusu İbrahim Vacinin əli ilə rəqibin qapısına vurduğu qolu hakim qeydə alsa da, Qurban Qurbanovun müdaxiləsindən sonra Vaci qolu əli ilə vurduğunu etiraf etdi. Beynəlxalq qurumun Macaristanın paytaxtı Budapeştdə keçirilən təntənəli mərasimində Fair Play mükafatı Qurban Qurbanova təqdim olunub.